Biz parlamentdə təmsilçilik qazandıq. Bütün təqiblərə baxmayaraq, bütün saxtakarlıqlara baxmayaraq. Biz siyasi nüfuzumuzu ortalığa qoyduq və parlamentdə təmsilçilik qazandıq. Hərəsi getdi bir yerdə gizləndi. Qorxdular seçkidən digər müxalifət partiyaları. Real partiyası bu seçkilərdə uğur qazanır. Biz parlament partiyasına çevrildik. Biz bundan sonra qanunvericilik verəcəyik. Bu böyük uğurdur. Biz parlamentdə təmsilçilik qazandıq.